Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Bugün sizə ikinci hissə test bankı haqqında məlumat vermək istəyirəm. Bir çoxlarınız soruşursunuz. Test bankımız, deməli, adından da göründüyü kimi test bankıdır. Yəni içərisində testlər var. Həm situativ, məntiqi, sonra mövzular üzrə və qarışıq ümumi sınaqlardan ibarət. Həmçinin əlavə olaraq müsahibə sualları da yerləşən ikinci hissə test bankıdır. Deməli, mövzularımız bax belə qəşəng, hər biri səhifəsi qarşısında qeyd olunmuş imtahan mövzularıdır və üstəgəl sonda 6 ümumi sınaq verilmişdir. 6 ümumi sınaq. Baxın, hər biri 60 sualdan ibarət, imtahan səviyyəsində hazırlanmış, situativ, nəzəri 60 sualdan ibarət 6 dənə ümumi sınaq var. 30 suallıq, 50, 60, 40, 20 müxtəlif, yəni sayda bütün mövzuları əhatə edən sınaqlar var. Birinci test bankını alan müəllimlər bilirlər. Bizim birinci test bankımız da var. Bu isə ikinci test bankıdır. Yəni dediyim kimi test bankıdır. Mövzularımız bax mən aralıqlı, gözəl, situativ, cədvəlli, çətin, hər mövzunu əhatə edən nəzəriyyələrin hər biri, yanaşmalar, sonra ilk yardım, rəylər, daha sonra məşğələlərin, planlaşdırmanın, dəyərləndirmənin hər bir mövzusu, yəni əhatə edən mövzular var. Üstəgəl də əlavə olaraq kitabın sonunda sizin üçün bu vaxta qədər imtahanda, yəni MİQ imtahanlarının müsahibə mərhələsində verilmiş müsahibə sualları yer alır. Müsahibə suallarını bura sizin üçün bir hissəsini cavablı şəkildə, yəni nəzəri hissələr var ki, məsəl üçün bu sualların cavabı konkretliyə əsaslanır. Bir də qoşu şura haqqında, qanunumuz, məktəbəqədər təhsil haqqında, müəssisələr, mutizm, daha sonra konforizm, daha Sokrat dialoqu, obraz xəritəsi, eyni zamanda temperamentin növləri, yəni bunların hər biri müsahibədə soruşmuş, konkret cavabı olan suallardır. Mobbing nədir? Bullying nədir? Temperament, hər şey haqqında burada yazılır. Üstəgəl də sonda isə baxın planlaşdırma nədir? Bunların hər biri pedaqogika müsahibədə verilmiş suallardır. Sonda isə bir qismi sualların cavabı olmayan, yəni imtahanda düşmüş və cavabları sizə buraxılan açıq suallar daha öz əksini tapmışdır. Kitabın qiyməti 25 manatdır, 25 azindir və rayonlara poçtla çatdırılmamız mümkündür. Bakı şəhərinə isə 28 mayda yerləşən bir mağazanın ünvanından yaxınlaşıb əldə edə bilərsiniz. Rayonlara çatdırılmamızda poçt haqqında müəyyən güzəştlərimiz var. Müəllimlər yazsınlar. Əvvəllər kitabı alan müəllimələr də həmçinin bilirlər ki, testlərimizin necə gözəl və əsl imtahan səviyyəsi olduğunu. Biz çatdırılmada da endirimlər həyata keçirib sizə kitabı qısa bir zamanda çatdırma edirik. Nə sualınız olsa, aşağıda qeyd edəcəyim nömrə ilə əlaqə saxlaya bilərsiniz.